Burada bir ağal dişimiz var. Biz bu dişi çəkəcəyik. Bu ağal dişini yaxşı niyə çəkirik? Bir sol ortaya çıxır. Ona görə çəkirik ki, bir de bura baxsaq, bağlayın. Bir yandan bir baxsaq bura. Yandan baxdıqda görürük ki, bu hissədə boşluqdur. Amma bu diş də əyilib bu tərəfə. Bu 7-ci dişdir. Zamanla 6-cı diş çəkilib. Boşluq olduğu üçün bağlayın ağzı. Boşluq olduğu üçün bu diş axıb qabağa gəlir. Belə bir dik durmuşdu bu diş. Belə. İndi zamanla belə qabağa sürüşüb gəldiyi üçün belə axıb bu tərəfə. İndi bu əyriliyi götürmək üçün biz burada körpü fikirlik. Çünki artıq bu dişlər zədəlidir. Əgər zədəli olmasaydı və bu diş düz olsaydı, bura ən doğru seçim implant olardı. Bura körpü fikirləşirik. Böyük əsə. Körpü fikirləşdiyimiz üçün biz bu dişi çəkəcəyik. Burada ağıl dişi. Niyə görə? Çünki keram kamburu qoyuruq. Bunun üstündə diş də yoxdur. Antagonist dediyimiz yuxarıda diş də yoxdur. Çeynəmədə də iştirak eləmir və gələcəkdə bu körpüyə ziyan olmamaq üçün bunu çəkirik. Yəni ağıl dişi də zədəlidir, arxalarda zədəlidir. Biz körpünü düzəldəndən sonra bu dişi çəksək, körpü keramika tutalım ki, gəlib burada ətin altında burada dayanır. Bir müddətdən sonra biz bu diş xarab oldu tutalım bu dişi çəkəndə, həmin diş əti düşəcək aşağı. Körpü buradan olduğu kimi görünür, amma arxa tərəfindən diş əti aşağı düşdüyü üçün dişin boynu açıqda qalır, sement yuyulur və bu dişi məhv edəcək. Ona görə bunu indidən çəkirik, zaman gözləyirik, sağalır, diş əti enir, tutalım hara qədər enəcəkdirsə, bu qonşu diş əti enir, orada dayanır, bu dişin ağıl diş tərəfindəki diş ətindən söhbət gedir, halbuki o tərəfində belə bir diş əti var da. Buradadırsa tutalım enir bura qədər. Buradan. Ondan sonra həmin yerindən körpü düzəldirik, bura qoyuruq. Körpü düzəldərkən bu əyriliyi aradan qaldırmış oluruq. Arxa tərəfdə ümumiyyətlə bu dişləri sırayla düz düzəltmiş oluruq. Yəni dişi çəkib, boş dişi çəkib çox saxlayanda, bağlayın, çox saxlayanda belə kimi dişlər əyilir. Papon qadon fenomeni deyilən bir fenomendir bu, adı da var bunun. Dişi keyitmişik və başlayaq çəkik. Bunlar biraz çətin keyiyən dişlərdir, amma bizdə bu problemlə hələ ki rastlaşmamışıq ki, kimisə dişi keyməsin. Biraz da qəliz çıxası bir dişdir. Bilirik ki, burada diş çəkilən zaman, indi pasiyenti qorxutmaq naminə demirik. Bu elevator ki var əlimdə, bununla diş çəkilən zaman çənə qırıqlarına çox rast gəlinir. Yəni, həkimlərimiz bu baxımdan tam peşəkar olmalıdır. Dişi çəkdik yeri salamaq qaydasında. Hər bir dişi çəkəndən sonra yerini təmizləyirik. Bu sağlam olduğu üçün tutalım, yəni çox infeksiyalı olmadığı üçün kariyesləri var düzdür, amma pulpaya infeksiya keçmədiyi üçün bunun dibində hansı bir narahatlıq gözlənilmir. Adətən iltihablı dişlərdə bunları eləmək daha vacibdir. Burada ağıl dişin ayəsində sadəcə kapşon dediyimiz başqa bir toxumalar olur, yumuşaq toxumalar, lazımsız onları çıxartmalıdır. Bağlaya, sıxın. Sıxın. Ağrı oldu mu? Hə? Yox. Nəsə hissələdiniz mi ağrılıqla? Yox. Dişimiz də budur. Tamamən çıxıb, iki kökü var.